Azərbaycanda karantin rejimi qismən yumşaldılır və bu barədə suallarımızı millət vəkili Ceyhun Məmmədov cavablandıracaq. Salam Ceyhun müəllim. Salam. Ceyhun müəllim, karantin rejiminin yumşaldılmasını şərtləndirən amillər hansılardır? Biz ilk öncə bu virusun yayılığı dövrə nəzər salmalıyıq. Həmin dövrdə Azərbaycan hökuməti adekvat və qabaqlayıcı tədbirləri həyata keçirdi. Və bu tədbirlər nəticəsində bir müddətdən sonra artıq Azərbaycanda xəstəliyin yayılmasında bir zəifləmə müşahidə olunmağa başladı və dövlət qurumları davamlı olaraq bu prosesi təhlil edirdilər və belə bir qərara gəlindi ki, artıq müəyyən yumuşalmaya getmək olar. Artıq virusun pik həddi arxada qalır və dövlət bütün prosesi nəzarətə götürübdür və ona görə də müəyyən sahələrə icazə verildi ki, onlar fəaliyyətlərini davam etdirsinlər. Hansı ki, orada insanların sıx təması mövcud deyil. Və burada başqa bir məsələni də biz qeyd etməliyik ki, bilirsiniz ki, bu məhdudiyyətlər, karantin rejiminin tətbiqi insanların bəzi biznes strukturlarının fəaliyyətində də çətinlik yaradırdı. Yəni, onların gələcək fəaliyyəti ilə də bağlı müəyyən problemlər yaşanırdı. Yəni, bu qurumlar, strukturlar öz işçilərinə maaş verməli idilər, gələcək planların qurmalı idilər, fəaliyyətlərin qurmalı idilər və ona görə də ümumi təhlildən sonra qərara alındı ki, bir neçə istiqamət üzrə icazələr verilsin. İndi burada həm də bildiyiniz kimi qarşıda tələbələrin ali məktəbə qəbul olunması da gəlir və burada da icazə verildi ki, fərdi qaydada müəllimlərlə bizim şagirdlərimiz, bəli, müəllimlərin yanına gedib məşğul ola bilərlər. Amma onu da qeyd etməliyik ki, bunu cənab prezident öz çıxışında dedi, bu insanlarda bir arxayınlıq yaratmalı deyil. Mən bugün İspaniyada o cərəyan edən proseslərə baxdım. İspaniyada növbəti bir dalğa gəldi. Bugün mətbuat bunu açıqladı. Yəni, sayda xeyli azalma var idi, amma bir müddətdən sonra yenidən bir artım halı bugün müşahidə olunmağa başladı. Ona görə də heç cür yəni, tam arxayın olmaq olmaz, rahatlaşmaq olmaz. Bu yumşaltma ümumi vətəndaşlarımızın həm də gündəlik bəzi qayğılarını, ehtiyaclarını ödəmək baxımından da əhəmiyyət daşıyır. Ancaq biz yenə də məsuliyyətli olmalıyıq, diqqətli olmalıyıq. Yəni, burada iki tərəf var, bir dövlət tərəfi. Dövlət lazımı addımların hamısını atır. Bir də vətəndaşlar var. Vətəndaşlar da bu qaydalara əməl etməlidirlər. Daim məsuliyyətli olmalıdırlar, diqqətli olmalıdırlar ki, biz növbəti günlərdə hansısa problemlərlə yenidən üzləşməyək. Siz özünüz də qeyd elədiniz, repetitorlar artıq işə başlayıblar. Bugündən bir sıra digər sahələrdə işə başlayıblar, lakin onların üzərinə məsuliyyət düşür. Onlar özlərini necə aparmalıdırlar ki, bu ikinci dalğa Azərbaycanda da yaşamasın? Bilirsiniz, indi biz son zamanlar ümumiyyətlə insanlarla da ünsiyyətdə oluruq, bu dünya səviyyəsində də bu prosesə baxırıq. Heç cür rahatlaşmaq olmaz. Yəni, bunu cənab prezident özü də qeyd elədi, yəni son çıxışlarındakı və operativ qərargah da bu barədə müəyyən fikirlər söylədi. Biz tam arxayınlaşa bilmərək ki, artıq proses arxada qaldı. Yəni, bugün mən İspaniyanın təcrübəsindən çıxış edərək qeyd edirəm ki, bir daha arxayınlaşmaq olmaz. İnsanlarımız diqqətli olmadılar, indi o sosial məsafəni gözləmədilər, sıx toplaşmaq olmaz. Bu məhdudiyyətlərin aradan qaldırılması bir vasitə insanlarımızın davranışı ilə də bağlıdır. Yəni, insanlar nə qədər bu qaydalara, normalara əməl etsələr, biz daha tez bir müddətdə bu prosesdən tezliklə çıxa bilərik. Və o baxımdan da biz çalışmalıyıq ki, diqqətli olaq, o müəyyən qaydalar var, əvvəlcədən müəyyənləşdirilmişdi, insanlar ona əməl etməlidirlər. Təəssüf ki, onu da qeyd etməliyik ki, bəzən az da olsa müəyyən insanların qeyri-ciddi yanaşdığının da şahidi oluruq. Yəni, gündəlik biz mətbuatda da, izləyəndə də bunun şahidi oluruq. Dövlətin həyata keçirdiyi uğurlu siyasət nəticəsində biz bunun acı nəticələrini hiss etmədik. Yəni, bugün bizdə insanlar bəzi Avropa ölkələrindəki kimi xəstəxanada yersiz qalmadılar, onların mehdləri küçədə qalmadı. Yəni, əgər vaxtında bu izolyasiya tədbirləri görülməsə, biz də çox ciddi problemlərlə üzləşə bilərdik. Ancaq
Təhlükə tam soğuşmadığına görə biz yenə də ehtiyatı əldən verməməli, məsuliyyətli olmalıyıq, diqqətli olmalıyıq ki, hansısa növbəti günlərdə biz yeni problemlərlə üzləşməyək. Azərbaycan hökumətinin koronavirusun inkişafının ölkədə yayılmasının qarşısını almaq üçün attığı addımlar bir çox ölkələrdə misal kimi göstərilir. Söhbət təkcə izolyasiya tədbirlərindən getmir. Bu barədə nə deyə bilərsiniz? Əlbəttə ki, biz elə əvvəlki dövrə baxanda, bu xəstəlik dünyada yayılmağa başlayanda ən adekvat və qabaqlayıcı operativ qərar qəbul edən ölkələrdən biri Azərbaycan oldu. Yəni, ilk gündən cənab prezident, eyni zamanda birinci vice-prezident Mehriban xanım Əliyeva bu məsələni nəzarətə götürdülər. Cənab prezidentin bir neçə sərəncamı oldu. Burada həm xəstəliyin fəsadlarının aradan qaldırılması, eyni zamanda bu pandemiyanın insanların iqtisadi durumuna təsirlərinin azaldılması istiqamətində çox ciddi işlər getdi. Yəni, burada bir, insanların sağlamlığının qorunması, ikinci isə iqtisadiyyata mənfi təsirlərin minimuma yendirilməsi istiqamətində dövlət çox ciddi addımlar atdı. Yəni, burada fondun yaradılmasıdır, yeni xəstəxanaların tikilməsidir, açılmasıdır və digər ora vəsaitlərin köçülməsidir. Dəfələrlə müraciətlər oldu həm Cənab Prezident tərəfindən, həm Mehriban xanım Əliyeva tərəfindən və bu həyata keçirilən tədbirlər nəticəsində biz müəyyən uğurlara imza attıq. Yəni, hətta maska istehsal edən zavodun açılması, spirt istehsalı ilə bağlı və bu proseslərin bu şəkildə həyata keçirilməsi bir digər ölkələr üçün nümunə oldu. Məsələn, mən sizə bir fakt deyə bilərəm ki, Azərbaycan orta məktəblərdə və ali təhsil məsələlərdə təhsili dayandıranda bir sıra ölkələrdə hələ buna gedilməmişdi. Yəni, Azərbaycan ilk gündən bu qərarı qəbul edən ölkələr oldu və Azərbaycandan sonra başqa ölkələrdə müəyyən bu Azərbaycanın təcrübəsindən istifadə etdilər. Məsələn, SMS icazə ilə bağlı burada ilk bunu həyata keçirən ölkələrdən biri Azərbaycan oldu. Digər ölkələr Azərbaycanla nümunə götürdülər və bəziləri mən deyərdim ki, bu yeni-yeni keçirlər və bəziləri ümumiyyətlə keçə bilmədilər. Amma Azərbaycanda düşünülmüş şəkildə bu proses idarə olundu. Bilirsiniz, burada əsas məsələ odur ki, proses nəzarətdə saxlanıldı və bunu təkcə Azərbaycan söyləmir. Bildiyiniz kimi, Türk Şurasının bir böyük tədbiri keçiriləndə də Ümumdünya Səhiyyə Təşkilatının sədri də Azərbaycana təşəkkürünü bildirdi və burada başqa məsələlər də var. Azərbaycan öz daxilində bu prosesi tənzimləməklə yanaşı, digər ölkələrə də zaman-zaman yardım əlini uzatdı, öz təcrübəsini bölüşdü. Cənab Prezident bir neçə video konferans keçirdi, həm bu beynəlxalq konferanslar, həm ölkə daxilində keçirilən görüşlər və bugün Azərbaycan həqiqətən bir nümunəyə çevrildi və biz ardıcılığa baxanda, sərəncamlara baxanda və qərarların qəbuluna baxanda görürük ki, burada çox düşünülmüş bir siyasət var. Və eyni zamanda mən operativ qərargahın yaradılmasını da xüsusi vurgulamaq istəyirəm ki, operativ qərargah sisteminin formalaşdırılması da Azərbaycanın bir modelidir ki, bəzi ölkələrdə bu müxtəlif formatlarda tənzimlənirdi, amma Azərbaycanda operativ qərargah yaradıldı başnazirin rəhbərliyi ilə, eyni zamanda təbibin bu istiqamətdə fəaliyyəti və digər strukturların fəaliyyəti, yəni biz bir həmrəylik gördük. Hüquq mühafizə orqanları, səhiyyə işçiləri, eyni zamanda media, bütün Azərbaycanda bu fəaliyyət göstərən qurumlar və eyni zamanda bizim xalqımız bir həmrəlik nümayiş etdirdilər və Cənab Prezidentin o çağırışına ki, biz birlikdə güclüyük, hamı səs verdi və biz burada artıq müəyyən irəliləşlərin şahidiyik və biz bir çox sınaqlardan üzaq çıxdığımız kimi mən əminəm ki, bu sınaqdan da üzaq çıxacaq. Yəni, biz burada xəstələnənlərin də sayına baxanda Azərbaycanda rəqəm böyük deyil. Amma bu izolyasiya tədbirləri görülməsə, sərhədlər bağlanmasa, insanların sıx təmasda olduğu yerlərin fəaliyyəti dayandırılmasa, xəstəlik daha sürətlə arta bilərdi. Və bir məsələni də biz nəzər almalıyıq ki, xaricdən gələn insanlar, ümumiyyətlə bu xəstəliyə tutulan insanların təmasda olduğu insanların hamısı karantinə götürüldü.
Bunlar ölkəmizdə ən yüksək səviyyədə, otellərdə, müəssisələrdə yerləşdirildi, izolyasiya tədbirləri həyata keçirildi və ona görə də biz daha az demək, bunun fəsadlarını müşahidə edirik. Yəni, bu təsadüfi deyil, bu cənab prezidentin müdrik siyasətinin nəticəsidir, bizim bütövlükdə xalqımızın birgə fəaliyyətinin nəticəsidir və bu ərəfədə bir çox strukturlar demək olar ki, 24 saat fəaliyyət göstərdilər və mən burada həm hüquq mühafizə orqanları, həm bizim həkimləri və eyni zamanda media işçilərini də xüsusi qeyd etmək istəyirəm ki, bu dövrdə əhalinin maarifləndirilməsi, düzgün təbliğatın aparılmasında da media çox ciddi rol oynadı. Çünki zaman-zaman biz görürdük ki, müəyyən fikirlər, ittihamlar, iddialar səsləndirilməyə çalışan insanlar olurdu, amma aparılan düzgün təbliğat işləri nəticəsində və siyasət nəticəsində bugün Azərbaycanda bu yumşalma prosesinə getdi və biz bu qaydalara əməl etməklə mən hesab edirəm ki, tez bir zamanda bütövlükdə ölkəmizdə həyat tam öz axarına dönəcək. Biz də buna əminlik. Təşəkkür edirəm Ceyhun müəllim, çox sağ olun. Sağ olun. Qeyd edək ki, həm söhbətimiz millət vəkili Ceyhun Məmmədov idi.